Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bakı şəhər Nəsimi rayonunda qonşular arasında davadalaş olub. Sfera az xəbər verir ki, oktyabrın 30-da saat 23 radələrində 1969-cu il təvəllüdlü Səttarov Sayrus Hidayət oğlu mübahisə nəticəsində qonşuları. Ağadadaş Qurbanov küçəsi 21 ünvanında kirayədə yaşayan 1959-cu il təvəllüdlü Çabanova Marina Yevgeniyevna və 1987-ci il təvəllüdlü qızı Vəliyeva Nərminə Mayıs qızının sifət nahiyəsinə yumruqla zərbələr endirib. Zərbələrin təsirindən M. Çabanova huşunu itirib. O, oktyabrın 31-i saat 09 radələrində ayılıb və qızını yataq otağında döşəmənin üzərində ölmüş vəziyyətdə aşkar edib. Faktla bağlı cinayət işi başlanıb, Sayrus Səttarov şübhəli şəxs kimi tutulub.